Riyaziyyat hər yerdə kanalımdan hər birinizi xoş gördük. Əziz abituriyentlər, bugünkü izahlarımız üslü funksiya və onun xassələri testlərinin izahları olacaq. Test 9-un ikinci hissədən bunların da bir-bir izahlarını verəcəm. Ya təkllər, ya cütlər, fərqli olanlar olduqda hər birini işləyəcəm sizlər üçün. Hə, yani hər birinin izahlarını verəcəm. Videonu diqqətlə izləyin əcamiz diyenlər videoya baxanlar abunə olaraq mənə dəstək olmağınızdan unutmayın. Bunun izahları da yazılı lövhəsində yox, belə deyim, stolda əl yazma şəkində verəcəm. Çünki elə mövzular var, burada izah ediləndə başa düşmək olur ə qrafikdir və ya nə isə bunları çəkmək olur. Yəni asanlıqla başa düşə bilirsiz yazı lövhəsində. Ancaq elə elə mövzular da var ki, onları daha yaxından əlyazma formada, stolda yazılan formada, belə deyim, uçquqa, qələmlə yazılan formada izah olsa daha gözəl olur, daha yaxşı başa düşülür. Ona görə seçirəm. Elə mövzular olur ki, o formada izahlarımı verəcəm. Elə mövzular olur yazı lövhəsində verəcəm. Hər birinizə uğurlar arz arzulayıram. Videonu diqqətlə izləyin. İndi səkkə hesablara Deməli əziz şagirdlər, başlayaq üslü funksiya və onun xassələri. 1-ci sual. Deyir ki, funksiyalarından hansı artandır? Biz demişdik ki, y = a^x üslü funksiya idi. a əmsalı burada əgər 1-dən böyük olarsa, dedik artandır. Lakin bu a əmsalı yerləşərsə əgər 0-la 1 arasında buna azalandır deyirdik. Yəni qısaca hər də a+1, yəni 1-dən böyük e, şərti ödəyirsə artan, bu aralıqda yerləşirsə nə olacaq? Azalan olacaq. Onun sözdə üstü funksiyanın qiymətlər oblası nədir? 0 müsbət sonsuz. Yəni 0-dan aşağı düşə bilməz. İndi birinci suala fikir verin. √3 1.7 deyək tutaq ki 1-dən çıxanda 0.7. 0.7 düşür bu aralığa. Deməli bu necədir? Azalandır. Bu bizə yaramadı. Variantlardan elə baxan kimi görünür ki bu 1.7dir. Baxın 1-dən böyükdür. Deməli bu necədir? Artan. Cavabımız oldu 1-ə D variantı. İkinci sual. Funksiyanın ən kiçik qiymətini tapın deyir. Biz bilirik ki kvadratın ikinci suala baxın. 2 üslü x kvadratı + 3. Kvadratın ən kiçik qiyməti nədir? 0. Ən kiçiyini soruşur. 0-ı da üslü 3-də 3. 2 üslü 3 8. Cavabımız elədir E bəndi 8. 3 bu neynisidir? Baxıram 4-də. Yenə də indi deyir dörddə azalandır. Fikir verin azalan olmalı nə olmalıdı şərtimiz? Bax iki dənə şərtdir də, cəmi iki dənə şərt. Bir bu, bir bu və salam. Azalmaq üçün bu aralıqda yerləşməəlidir. Bu baxan kimi görürəm artandır. Bu da təbii ki artandır çünki bu 3 tam neçəsə edir. Bu da artandır. Qaldı ya bu ya bu. İndi bu ikisini tapmaq üçün tutalım mən ə, belə deyək, B bəndinə baxıram məsəl üçün. İndi görək hansıdır ya P-dir ya D-dir. İndi mən bunu necə tapa bilərəm? 1 bölünsün ə belə də yaza bilərəm, qoşmasına da vura bilərəm əslında. Gəlin belə eləyək. 1.7 idi də bu. Elə deyimmi? 2-dən 1.7-ni çıxanda 0.3. 1-i də 0.3-ə böləndə nə edir? 1-i 0.3-ə böləndə 10 böl 3 tam neçə s eləyir də bu. 3 tam neçəsə 1i 0.3-ə böləndə 10 bölü 3 edir. 3 tam neçəsə? Bu gördüyümüz kimi neyliyəndi? Artandı. Bize nə soruşur? Azalandır. Deməli bu e, avtomatik nə variantımız qaldı? D Dev, devəndimiz. Cavabımız D. De. Qoşmasına da vurub tapa bilərik əslində. 5 6-ya eynidir. Gəlin 6-ya baxaq, cütlərə baxacam. 6-cı e, sual. Mən belə bir şey elə deyim, e, bu mövzuların ümumiyyətlə testlərin izahlarını digər müəllimlər sağ olsun YouTube-da izahlarını veriblər. Demək olar ki, onların hər biri təklərdir. Fikir veribsiz sizə görə. Mən çalışacağam cütləri verim ki, həm təkləri öyrənəsiniz, həm cütləri öyrənəsiniz. İndi 6-cı sualda deyir ki, funksiyalarının qrafiklərinin əsasında münasibətləri müqayisə edin, deyir. Gəlin siz elə 5-ə də baxaq, fərqi yoxdur, eynidir. İndi bir şeye fikir verin. Əgər burada get-gedə y oxuna yaxınlaşırsa, deməli ədədimiz get-gedə x oxuna yaxınlaşırsa bağalanacaq. Yəni y oxuna get-gedə yaxınlaşırsa, deməli nə eləyəcək? Qısılır da. Elə bir ki ən kiçiyi burada nə olacaq? C olacaq. Ən böyüyü amma A olacaq. Deməli nə olur? A böyükdür B-dən, o da böyükdür C-dən. Belə bir bir cavabımız da yoxdur böyük amma tərsinə düzüblər də c kiçikdir bdan o da kiçikdir adan d variantı 6 da eynisidir yenə də ə, yenə də ə, belə düzüblər bunu 6 da da indi fikir verin ə, bu 5-ci sualda necə idi get-gedə burada ən böyüğü a olurdu b olurdu sonra c olurdu dedikdə fikir verin qrafik neyinir azalırdı indi fikir verin qrafik artır deməli əksisi olacaq da bunu bir növ əksi kimi düşünün Yəni şəkillə fikir verin. Ə, sol tərəfdə yerləşirsə, yəni azalırsa, y oxuna yaxınlaşan necə olacaq? Ə, daha böyük olacaq. Ə, da, ə, daha doğrusu y oxundan uzaqlaşan daha böyük olacaq. AC elə bir artan formada olduqda y oxuna yaxınlaşan daha böyük olacaq. Yəni bir tərs mütənasib kimi ə, bunu yadınızda saxlayın. Ə, belə bir qrafikdir. Sadəcə bir də deyirəm 5-ci sualda necə oldu? Ə, gəlin 5-ni 6-nı müqayisə edək də. Deməli y oxunda e, uzaqlaşdıqca azalan azalır da fikrin bu qrafik azalır. Deməli uzaqlaşdıqca a burada nə olacaq? ən böyüyü olacaq. Azalır, qrafik azalır. C isə nə olacaq? ən kiçiyi olacaq. Amma bu artan formada olanda, artan formada olanda e, deməli artar-arta gedirsə, onda belə çıxır ki, y-a yaxınlaşan ney niyə get-gedə yaxınlaşdıqca böyüyür? Yəni yadda saxlayırıq ki, bir qayda olaraq artan funksiya olduqda ümumiyyətlə fərqləmir, üslü funksiyada y oxuna yaxınlaşdıqca neyin edir? E, deməli, böyüyür. Uzaqlaşdıqca balacalanır. Bu mənfi, mənfi tərəfdə azaldığı üçün əksini yazdıq. E, müsbət tərəfdə artdığı üçün olduğu formanı yazdıq. Burada ən böyük C olacaq. Yəni C > B-dən, o da > A-dan. Odan simmətdir. Tərsine düzüblərdə A < B-dən, o da < C-dən, altıda da olacaq A variantı ə buna diqqət yetirin bir də baxarsınız buna. 7-ci sualda deyir ki 7 8 eynidirsil hər ikisini deyəcəm. Burda bir yer var bunu demək istəyirəm. Fikir verin 2/3 üstü m 2/3 üstü n. Burada əsaslar eynidirsə, qüvvət üstləri m = n-dən yazırıq. Amma 8-ci sualda bir şeyə fikir verməlisiniz ki, əgər əgər bayaqki 7-ci misalda 2/3 idi əsasımız amma 8-ci sualda 5/3, yəni 5/3 0.6-dır. 2/3 isə 1.5-dır. Əgər bu əsasımız, bax diqqətli olursunuz. Əgər bu əsasımız 1-dən böyükdürsə, unutmuruq. 1-dən böyükdürsə əgər, ə əşarə olduğu kimi qalır. Amma 1-dən kiçikdirsə, işarəmiz dəyişəcək. 8-ci sualda m em, < n-dən yox, m > n olacaq. Bax buna diqqət eləyin. Yəni 7 7-də oldu, B bəndə 8-də oldu, elə yenə B bəndidir. Bax unutmayın bunu. Əsas 1-dən kiçik 0-la 1, 1 aralığında yerləşirsə, işarəni hökmən dəyişirik. Bu çox düşür, bu xırda yerdir, bu çox salırlar. 9-cu suala fikir verin. 9-cu sual bayaqkınla eynisidir. Gəl yəni, elə ona baxıram. Funksiyalarından hansı artandır? Biz artan funksiyanın şərtini dedik. Nə olmalıdı? 1-dən böyük olmalıdı. Baxaq, baxan kimi görsənirəm 1-dən böyük. 1-dən böyük birdən balaca, birdən balaca, birdən balaca. Baxın D bəndi 1-dən böyük 1.7 + 1 2.7 deyir ki. Baxan kimi görsənər 11-dən 12 eynidir. E, 11-lə 12 eynidir. Gəlin e, 11-i də deyim 12-ndə. Fikir verin 11-ə. 3 üstdü kök x biz bilirik ki, x burada nə olmalıdı? 11-də. Böyükdür bərabərdir 0-dan, çünki təyin oblastıdır. Kök altı ifadənin böyükdür bərabərdir 0 olar həmişə və mənfi xın da yenə də işarəsi normal böyük bərabər 0. Burdan mənfini vururuq hər tərəfə edirnə x < 0. 0-dan böyükdür, 0-dan kiçikdir? Hansıdır? Yalnız D variantı 0 ödüyür. Aha, o birsində də 12 də bunun elisidir. Yenə də kök6 ifadə 0-dan böyükdür, bərabər e, deyək də məxrəcdədir artıq, böyükdür bərabərdir 0 yazsaq Hmm, görək burada nəyisə problem yaradır mı? Eee, 0 olsa tutaq ki bu 2 üstə 0 1 eləyir. 1 böl 1 1 ola bilər də. Yəni heç bir problem yoxdur artıq burada. E, yenə də nəyidir ki, böyükdür bərabər 0 ola bilər də. Artıq bu məxrəc 0 deyil ki, 2 üstə 0 1 ola bilər. 1-i 1-ə bölmək olur. Yenə də həmən ki cavab yenə də b bəndi eləyəc. Çünki yenə də 0-dan böyük, 0-dan kiçik yəni hərən ədəd b-də bərabərsizliyini ödəyir. 13 14-ün eyn eynisidir. Yəni 14-ə baxaq. Cüt olsun. Təklər kifayət qədər var, izahlar verilib. 14-cü sualda deyir ki, şərtin ödəyən neçə natural ədədi var? Qüvvət sütləri e, əsaslar eynidirsə, biz qüvvət sütlərini yaza bilərik də bu formada. E, kiçikdir nədən? N-dən. O da kiçikdir kökdə 70-dən. Neçə natural ədəd var ödəyən deyir? Burda ödəyən natural ədəd hansıdır? Çıxmaq üçün kök 36-dır da. Kök 36. 6 eləyir. Kök 49-dan nə çıxır? 7 çıxır. Və bu aralığa düşsün. Kök 64-dən də 8 çıxır. Neçə dənə var? 3 dənə var. D bəndidir. 14 idi, 15, 16 eynisidir. 16-ya baxıram. 15-i də deyərəm. Sinusun qiymətlər oblası mənfi 1-dir. Aparıb bir dəfə -1 qoyuruq. 7-də 1 eləyir. Bir dəfə də 1 qoyanda 7 eləyir. 16-da da deyir ki, hmm, qiymətlərin çoxluğunu tapın. Yenədə Bir, ə kosinusdan sinusun ümumi təqdimlə qiymət dəroblaşsı nədir? -1 1-dir. İndi aparıb yerinə -1 yazanda 1/2 üssü -1 nə edir? 1/2 üssü -1, yəni 1/2 üssü -1 elə bir 1-i bir, bölürük 1/2-ə eləyir 2. 1/2 üssü 2-də 2 eləyir. Cavabımız olur 1/2 2. 16-cı sualda. Yəni -1-i birə biri aparıb yerinə qoyuruq sonra 17 18 eynisidir 18, gələn 18-ə baxaq. 18-də deyir ki, müqayisə edin. İndi fikir verin 5 üstü 200 yazıblar da bunu. Mən 5 üstü m 200-ü deməli 4 deməli 40-a gətirsək 100-ə gətirə bilirik də hər üçünü. 100-ə gətirmək üçün 100 vur 2 kimi yazsam 5 üstü 2 neçə eləyir? 25 üstü 100 kimi yaza bilərəm də bunu. B-ni də necə yazaram? Bu A idi. B-ni də yazaram. Deməli 3 üstü 3, 27 üstü 100 kimi. C-ni də yazaram. Deməli 28 üstü 100 olduğu kimi qalsın də elə. Bunları müqayisə etmək artıq asandır. Baxırıq burada ən böyüyü hansıdır? Təbii ki 28 üstü 100 böyükdür. Yəni C böyükdür. Nədən? B-dən. O da böyükdür A-dan. Tərsənə düzülürük. A kiçikdir B-dən, o da kiçik C-dən A variantı. Yəni belə e, belə deyim, e, hər üçünü 100-ə e, qüvvət üstü 100-ə gətirdim ki, müqayisə etməyi asan da olsun. 18 idi. Keçək 19-a baxaq. Burda 19 19-da deyir ki, e a üstü x funksiyalarından təkliflərdən hansı yanlışdır? Təyin oblastı bütün müsbət ədədlər çoxluğudur deyir. a üstü x-in yanlış deyil ki. Doğrudur. Olduqca azalır. Bu da doğrudur. Yanlış soruşur da. Bütün ədəd oxunda artır. Qiymətlər çoxluğu bütün həqiqi ədədlər çoxluğudur. Bizdən nə soruşur ümumiyyətlə? Deməli a üstü x-in Deməli, üslüf funksiyası üçün təkliflərdən hansılar yanlışdır? İndi gəlin belə deyək də, əmin olduqlarınızı çıxardın, qalanını da cavabınızı götürün də. 0-dan 1 olduqda bütün ədəd oxunda nə edir? Dedik ki, baxın bu şərt hələ də burada durur. Azalır. A 1-dən böyük olduqda artır. Deməli, a 1-dən böyük olduqda bütün ədəd oxunda artır, bütün ədəd oxunda nə edir? Azalır. Deməli, cavabımız oldu 1-lə 4 yanlış. Yəni ikisini çıxırsız tez tapmaq üçün a üstü x funksiyasının qrafiki e, yox mənfi 5 üstü x-in, yəni bu üslüf funksiyanın qrafikidir. Fikir verin, burada nə edir? Azalır. Əslində 5 üstü x artırdı. 1 nöqtəsindən keçərək artırdı. Yəni belə olmalı idi. Amma indi fikir verin, mənfi qabağında olduğu üçün nə edir? Azalır. Azalır. Deməli, baxırıq, qrafik normalda ə üstü funksiyanın qrafiki necə olar? Üstü funksiyanın qrafikini formada yazmalıyıq da biz. Artan, artan olduqda. Burda 1 nöqtəsindən keçir. İndi bizdə -5 üstü x olduğu üçün azalmalı olar ansı. Fikir verin y bəndi. Baxın bu formada olacaq. Bir neçə qrafik var ki, onları əzbər yaddınızda saxlamağınız vacibdir ki, düşən anda təxmini biləsiniz hansı hansınındır. 21-ə baxıram qiymətlər çoxluğunu tapın deyir. 22 də bunun eynisidir. Əgər yəni istəsəz 22-yə baxaq. Yəni eyni üsuldu 22-yə baxıram. E, P üstündə veribdi ki x + 1/x. Bunun bizdən nə? Qiymətlər çoxluğunu soruşur. Fikir verin. Mən əvvəlcə qraqdan x + 1/x-a baxıram. Bilirəm ki, bu x + 1/x ədədi ortası mən yəni, bir ədəd və onun tərsinin ədədi ortası hər zaman böyükdür bərabərdir nədən həndəsi ortasından bu koşı bərabərsizliyidir indi mən buradan x + 1/x-ı tapasa olsam e, bu 1 eləyir 2-nə 1-ə vura bilər 2 deməli bu hər zaman nədən böyük olacaq 2-dən böyükdür bərabərdir yəni bu 2 müsbət sonsuzluq bir dəfədə nə olur mənfi sonsuzluq 2 yəni x + 1/x <= nədən -2-dən ə sində bunu sizə köşi bərabərsizliyini mən başa düşmürəm ə, deyən şagirdlər üçün bir başqa yolum da yazıram. Bax bu birinci yol, bu ikinci yol olsun. Ə, tutaq ki elə bilmirsiz. Baxın belə bir qayda deyirəm. x + 1 / x-i t-yə bərabər eləyirəm. Çarpaz vururam. x kvadrati üstəgə 1 bunu da buna vururam. xt. Burdan x kvadrati - xt + 1 = 0 diskriminantını tapanda nə olur t kvadratı - 4 və qiymətlər çoxluğunda bunun belə deyim nə yazaram böyükdür 0 yazıram da dəj böyükdür bərabərdir 0 həll eləyib işləyirəm bunun köklərini axtarmaq deməli kökü varsa böyük bərabərdir yazmalıyam. Budə eləyir nə t - 2 bir də t + 2 böyükdür bərabər 0. İntervalda bunun köklərini tapsaq nə eləyir mənfi son sözdür mənfi 2 Ə, birləşmə nə 2 müsbət sonsuzluq. Artıq bunu intervalda özünüz bilirsiz. İndi mən deməli nə etməliyəm? P-nin üzərində P-ni bizdə bir qiymətlər oblasıdır, üslü funksiyanın qiymətləri oblasıdır, mənfi sonsuzluq ola bilməz də. Ən azı bu nədədə yəni mal 0-da dəyənməlidir. Yəni mənfi sonsuzluq olmayacaqdır artıq mənfi ədədlərə belə đi mənfi sonsuzluq yox 0-dan başlayacaq çünki qiymətli roblası 0 müsbət sonsuzluq. Ona görə də cavabımız necə olur? P-nin üzərində 0. Deməli bir tərəfimiz olacaq 0. İndi mən sonra P-nin üzərində baxın bu P var ha. P-nin üzərində bunu nə tapdım? -2 tapdım. Yəni P üstü -2 0 P üstü -2 e, deməli e, və bu kvadratik mətərzədir. Birləşmə daxildir 2, yəni pi üstü 2-dir də. Hə? Pi üstü 2 müsbət sonsuzluq. Bu pi üstü -2 nə deməkdir? 1 böl pi kvadratı deməkdir də. Hə? Cavabımız nə ol, oldu? Hansı? D variantı. Bax diqqətli olun. Bunu burdan da göstərə bilərdik. Yenə də nə idirdi? Deməni sonsuzluq 2, 2 müsbət sonsuzluq idi. Yenə də burdan mənfi çıxardıq çünki qiymətlər oblastımız harda? Dayanır üstü funksiyanın sıfıra dayanır ona görə o bir yol bu iki yol sizə hansı rahatdsa o yolla yadınızda saxlayın. Baxıram 23-cü suala. 23. 23-cü 23. sual belədir. Görürsüz ki, funksiyasının təyin oblastını tapın deyib. Fikir verin üzərdə -1 var, diqqətlə baxın. Deməli bu 1 bölünsün həmin bu misal 3 - 2x - 1/27 misalı hardadır məxrəcdə? Biz də bilirik ki, məxrəc fərqlidir, nə olmalıdır? 0 olmalıdır. Yəni bu misalı əslində hesablamaq olur. 27-də 1-i sağa keçiririk, 3 üstü gəl hesablayaq da. 3 üstü 2 - x fərqlidir 27-də 1-dən o tərəfə atsam. 27-də 1 nə deməkdir? 3 üstü -3 deməkdir. Bunda 2 əsaslar eynidirsə, qüvvət üstlərini bərabərləşdirə bilərəm. Bərabər deyil -3-dən x də bərabər deyil neçədən 5-dən. Deməli bizim təyin oblastımızda 5 ola bilməz. Cavabımız oldu nə? mənfi 10.5, 5, 5 müsbət 10.5. Yəni burdan 5-i çıxartdıq. Cavabımız oldu b. 24-ə baxıram. 24-cü sual. Deyir ki 11 üstdə x üsləyə 11 funksiyasının qiymətlər çoxluğuna daxil olan ən kiçik tam ədəd İndi qiymətlər çoxluğumuz necədir? Üslü funksiyanın 0-nə müsbət sonsuzluq daxil deyil. 0-ın e, üsdə 11 gələndə təbii ki 11 eləyir. Sonsuzluğun üsdə 11 gələndə sonsuzluq edir də. Bunu ödəyən ən kiçik tam ədəd neçədir? 12. Və salam 25 də onun eynisidir, orada da 14 olacaq da. 26-ya baxaq. 26. Fikir verin, 26-da deyir ki, 4 üstdə -2 -2 yox -2 deyil -2də 1 də orda da -2də 1 -2 kosinus 3x deyir ki bunun ən böyük qiymətini tapın. Biz də bilirik ki ən böyük qiyməti kosinus -1 və ümumiyyətlə qiymətlər oblasını 1 aralığında alır. Gətirib yerinə yazırıq. Nə edir? 4 üstü bu 4 üstünü yazmıram. 1-ci bunu hesablayıram. -2də 1 xəssəm 2-ni mənfi 1-ə vuranda nə eləyir? müsbət iki də, 2 eləyir. 2-dən də 1/2 çıxanda 1 tam neçə? 1/2. Yəni bu deyilir nə? 2/3. Bu da deməkdir ki, 4^(2/3) düdə. 4 özü 2^2-dir. Onu 2/3-ə vuranda 2^3 8 edir. Deməli bunun ən böyük qiyməti 8 ola bilər. İndi gəlin bir qiymətini də yoxlayaq. 1 qoyanda mənfi mənfi təxmini baxın buna 1 qoyanda -2 -2 tam 2də 1 hər hansısa bu get-getə kiçilir. Elə ən böyük qiyməti təxmini burda alır da. Bir də nə diqqətlə baxım. Bəli, elə burda alacaq təxminən. Cavab elədi 8. Yəni digər 0-nı 1-i qoysaq bu 8-dən də kiçik cavab alınacaq. Çox güman burda. 27 eynisidir. Yenə də -1 1-i bir, yoxlayırsınız. 28-ə baxıram. Verib ki f(x) = 4 üstdə 1 - x funksiyasının ən kiçik qiymətini tapın. Yəni bunun ən kiçik qiymətini tapmaq üçün kök alt ifadənin ən kiçik qiymətinə baxmaq lazımdır. 1-dən 1 çıxanda 0, 4 üssü 0 nə elədi? 1 elədi. 28. Və salam, ən kiçik kimi. Çünki bu ən kiçik qiymətində bu ən kiçik qiymətini alırdı. 29, 30 yenisidir, gəlin 30-a baxaq. Deyirsiz deyir ki 2 2 üstü x 10'dur 5 üstü Olarsa, çıx iki, çıxırsın, y də 30'dur. Olarsa modul x - 2 - x - y üstəgə modul y - 4. Və bu çox gözəl sualdır. Buraxılış blokumuzda iştirak edə bilər. Hırda bir şeyi unutmursunuz. Burada x 2 üstü 3 8 eləyir, 2 üstü 4 16 eləyir. Deməli bu təxminən 3.2-dir y-a da baxıram. 5 üstdə 2 25 eləyirsə, bu da 5.2 olsun məsəl üçün də. İndi x-y x bizdə 3.2-dən 2-ni çıxsaq müsbət ədəddir. Ona görə bunu x-2 yaza bilərik artıq. Modulda qorxu, qorxulu bir şey yoxdur. İndi x-y yazıb bularda burada. x bizdə nədir? 3.2 - y 5.2 eləyir də. O zaman nə olur? Mənfi eləyir. Mənfi eləyirsə Mən bunu mənfi çıxarda bilmərəm. Mənfi çıxartmayacam. Qarşıya bir dənə mənfi atıram ki, və yaxud da bunların yerini dəyişib çıxardıram. Çıxılsın, müsbət çıxartmalıyam da. Yəni bu bundan bunu çıxanda mənfi eləyir, moduldan da mənfi çıxanmaz. Ona görə yerlərini dəyişib çıxardıram. Yazıram. Nə yazıram? Çıxılsın y. Qarşıda y çıxmalımı unutmuruq. Çıxılsın. Bunu yazmalı idim əslində bax bu formada. Baxın, belə yazmalıyam bax. Bu formada çıxmalıdı x - y - x yerlərini dəyişik çıxartmalıyıq. Bu mənfi var deyə bu formada çıxdım, qarışmasın. Üstəgəl y-mız da nədir? 5.2-dən də bunu çıxanda yenə də müsbət eləyir. Ona görə olduğu kimi qala bilər. İndi burada x - 2 - y + x deməli nəyə baxırıq biz? Alt düzdə davam edəyək. Sonra Deməli üstə g y yazmalıyam, bir də çıxılsın 4 yazmalıyam da. İndi bir də nə baxdığım şey var ki, niyə burada x'lar ixtisar getmədi, y'lar getdi? Bir də diqqətlə əvvələ baxaq. Deməli 200 də x, x hardasa təxmini 3.2-dir. Baxın burada səhv yazmışıq da. 5 üstü 2-dir də bu. Bu 2 tam neçəsədir? Bu 2.2 olsun, səhv yazmışıq ee x-dan y-yə çıxanda da burada da müsbət eləyir də baxın. Dan üzr istəyirəm burada səhv eləmişik. 3.2-dən 2-ni çıxanda müsbət eləyir. Bu x-2 kimi çıxa bilər. Çıxılsın. İndi bu modulu yoxlayıram. 3.2-dən 2.2 çıxanda yenə də müsbətdir. Yəni olduğu kimi çıxa bilər. -x bu çıxmaya görə +y -i ə indi 2.2-dən 4 çıxanda mənfi elir. elə çıxarda bilmərək ona görə yerlərini dəyişib çıxardırıq. O zaman müsbət çıxacaq. İndi baxın bular getdi, bular getdi. -2 üstə 4 gələndə nədir cavabımız 2. Bu 30-cu sualdı. 31 32-ninisidir. 32-yə baxıram. 32 deyir ki, f(x) Əfə, bu da gözəl sualdır. 3 üstü 6x - x kvadratı - 7 ifadəsinin ən böyük qiymətini soruşur. İndi diqqətlə fikir verin, mən 6x - x kvadratı - 7-nin ən böyük qiymətinə baxıram. -x kvadratı + 6x - 7-dir. Baxın, burada qollar yuxarı baxır da, bu kvadrat tənliyin Onsuz da ən böyük qiymətini soruşa bilərlər sizdən çünki qollar yuxarı baxanda baxın burada ən böyüyü var amma ən kiçiyi nədir? Yoxdur. Yəni istəyirəm böyük, istəyirəm kiçik qiymət soruşulanda fərqləmir. Sizə demişəm ki, e, yəni digər video izahlarımda da var ki, mənfi b bölünsün 2a düsturundan istifadə edirik. Mənfi mənfidir qaldı. Bu da 6-dır. 2a, 2a da -2-dir. Bu da elədir 3. Deməli mən qrafiki biraz əyirə çəkmişəm. Tutaq ki, belə çəkərdim. Mənim bu nöqtəm, baxın, bu ən böyük nöqtəm neçə imiş? 3 imiş. Deməli bu ən böyük nöqtəm 3düsə aparıb yerinə qoyum ki, burada ən böyük qiymətimi tapım da. 3 kvadratı 9 amma qarşısında mənfi var. 3 dəvədə 6 18 - 7. Bu deyir neçə? 9 - 7 2. Deməli ən böyük qiymətim neçə imiş bunun? 2 imiş. Yəni bu tənliyin ən kiçik qiyməti, daha doğrusu ən böyük qiyməti 2-dir. Gətirib yerinə yazıram misal hamısı yuxarıdadır. 3 üstü 2-niçə eləyir? 9. Yəni cavabımız olur 9. 33 uyğunluqdur. Elə də çətin bir şey deyil. Yaza bilərsiz özünüz əslində. Nə deyir ki? 9x üstü 5 kvadrat + 2 ə e, ifadəsini fikirləşmək. E, burada kvadratın ən kiçik qiymətini necədir? 0-dır. 0 üs 2 gəldikdə 2. 9-un kvadratı 81-dir. Deməli, bunun ən kiçik qiyməti necədir? 81-dir və 81 müsbət sonsuzluq da bunun nə idi? Qiymətlər oblastıdır. Və salam digərlərində bu qayda da işləyib özünüz tapa bilərsiniz. E, bu da baxın fikir verin. Burada 0 yazsam 3 üs 4 81 eləyir. Bunun ən böyük qiyməti 81-dir. Artıq Çünki burada diqqətli olursunuz, e, fikir verin, e, bunu açıqsa olsaq x kvadratın qarşısında mənfi olacaq. Bunun ən böyük qiyməti var. Baxın, belə belə baxacaqdı elə bil ki. E, və qiymətli roblası da təbii ki harda yerləşir? E, şey, e, deməli, x üstü funksiyası 0-dadır, 0-dan e, başlayır. Bu deyilir 0 81, yəni 2 oldu BC və salam tapa bilərsiz artıq bunları. 34-ə baxıram. 34. Deyir ki, y bərabərdir 3 üstdü 2 - 5 vurulsun moduldə x + 2 qiymətlər çoxluğunu tapın. İndi qiymətlər çoxluğunu tapırıqsa, mən bunun yerinə -2 yazaram. -2. Deməli 0, 5-i 0-a vurdum, etdi necə? Necə baxıram mən? 34-ə baxıram da. 34-də burada 3 olmalıdı, mən 2 yazmışam. 3 olmalıdı. İndi mən burada -2 yazaram. 0 * 5-i 0-a vuraram 0. Bu nəticə elədi? 27 elədi. Elə dem 27 elədi. Və 27 elədi və bunun belə deyim, qiymətlər çoxluğunda üstlü funksiya hardan başlayırdı? 0-dan başlayırdı. Da deməli 0 daxil deyildi amma 27 ni biz aldıqdı artıq 27 daxil. Cavab oldu 0 27 arası 34 35 eynisidir. 36 37 eynisidir. Baxıram 36-ya. Maraqlı sualdır 36-da. Eş də çətindir. Diqqətlə baxın. E, bu üslü funksiyadadır. 8a - a kvadratı - 11 üslü funksiyadır. E, baxırıq. Deməli nə eləyir? Artandır. Artandırsa nə demişdik? artandısa nənməldir 1-dən böyük olmalı çünki baxın artır azalandırsa 0-1 aralığında verəcəyidik bunu indi bunu hesablayırıq mənfəq kvadratı üstə 8a bunu da bundan çıxanda 12 böyükdür hər tərəfini mənfiyə vururam 8a üstə 12 kiçikdir 0 indi burdan diskriminant da bizdə nədir Köklər cəmi köklər əsəni ilə tapa bilərdikmi bunu? Tapa bilərik əsində. Köklərindən biri baxan kimi görürük 2-dir, digər kökü də 6-dır da. Çünki 6 * 2 gəldəndə 8 eləyir, 6 * 2 12 eləyir. Deməli aralığımız nə olar əsində? 2-6 aralığı olar əsində. Belə də baxa bilərik əsində 2-dən 6-ya qədər bu a-2, bu da a-6 da vuruqlara ayıranda bu formada olurdumu? müsbət, mənfi, müsbət. Bunları aradan tapdıq. 1 bir qoyurduq. 1-dən 2 çıxanda -1, 1-dən 6 çıxanda mənfi. Mənfi mənfiyə vuranda müsbət. Bura mənfi, bura müsbət. 2-6 aralığımızdır. Ala biləcəyi qiymətlərin cəmi də e, ciddidir. 2-nən 6 daxil deyil, 3-dür, 4-dür, 5-dür. 7-12. 30 neçədir bu? 6-dır. Cavab elədi 12. Sonra 37 də onun eynisidir. Yenə də artan funksiyadır. Böyükdür bir yazıb Əyni labu qaydada hesablayacağıq səz şagirdlər. Və salam, bugünkü dərs izahları da bu qədər. Növbəti izahlarda görüşənə qədər sağ olun.